vitamin meyvə şirələri, bel oyucu vasitələri, bismakulları və çörəkçi məhsullarının sponsorluğu ilə Ləzzət Ovçusu başlayır. Bugün sizə çox xüsusi olaraq Osmanlı börəyi hazırlayacağam. Qozlu, qiyməli Osmanlı börəyi. Sizə bugün qoz yeməyiniz üçün əsas 10 səbəbini deyəcəm. İkinci yeməyimiz olacaq. Lobyalı plov var. Üçüncü yeməyimiz isə evdə rahat hazırlanacaq çörək pizza olacaq. Salam, hər vaxtınız xeyir olsun. Mən şef Mübariz Ləzzət Ovçusundan sizi salamlayıram. Bugün nələr bişirəcəm onu ayrı deyəcəm. Siz Ləzzət Ovçusu verişinə bello yuyucu vasitələri, vitamin, meyvə şirələri, bismak unları və çörəkçinin sponsoru ilə baxırsınız və nələr hazırlayacaq. Bugün sizə çox xüsusi olaraq Osmanlı börəyi hazırlayacağam. Qozlu, qiyməli Osmanlı börəyi. İkinci yeməyimiz olacaq. Lobyalı plov var, aş var. Üçüncü yeməyimiz isə evdə rahat hazırlanacaq pendirli çörək. Sobada pendirli çörək. Bu biraz daha fərqlidir. Ona görə də vaxt itirmirik, izləməyə başlayırıq. Amma izləmədən əvvəl xüsusən qeyd etmək istəyirəm ki, Sumqayıt, Saray, Xırdalan, Masazır qəsəbəsi, ümumiyyətlə, xəbərdar olun. Hal-hazırda Saray postunun yaxınlığında Bolu Mart açılıbdır. Görünüşü kənardan biraz zəngin görüşür, amma içərisi büdcənizə tam uyğundur. Həqiqətən ciddi deyirəm, müqayisə edə bilərsiniz digər marketlərlə. Girin, rahat alış-veriş edin, yuxarıda çay içmək yeri, qiyməti də uyğun. Rahat sanki bir əyləncə yerdir, həm də alış-veriş etmək üçün. İnsanlar alış-veriş əyləncə tarzındırlar. Ən əsas odur ki, büdcənizə 100% uyğundur. Əmin olun, Walmart-dan alış-veriş edirəm. Baxın, nələr aldım. Saray yaxınlığında yerləşən Walmart-dayım. Alış-verişimi buradan edəcəm. Həm büdcəmə uyğun, həm qənaətli, həm də yüksək keyfiyyətli. İstədiyim nə varsa bir arada əldə etmək imkanım var. Saray, Sumqayıt, Ceyranbatan, hətta Masazır qəsəbəsi və eyni zamanda Xırdalan yaşayan vətəndaşlar. Unutmayın, sizin üçün fürsət vardır bu Walmart-da. Alış-veriş edərkən çox qazançlı olacaqsınız. Həm büdcənizə uyğun, istəyirsinizsə, yoxlamaq üçün deyirəm, Walmart-a gəlin, qiymətlərlə yaxından tanış olun. Doğrudan da nə qədər qənaətcil olduğunuzu, nə qədər qənaət etdiyinizi özünüz şahid olacaqsınız. Menumuzda nələr var? Menumuzda bugün lobyalı aş. Mükəmməl, ləzzətli olacaq menumuzda. İkinci yeməyimiz Osmanlı börəyi olacaq. Qiyməli Osmanlı börəyi. Üçüncüsü isə çörək pizza olacaq. Elə vaxt itirmək istəmirəm. Elə lobyanı qidamdan alacağım, düyüm isə məhəbbətdən. Buradan ikisini də bir arada almaq istəyirəm. Düyümüzü seçirik, çünki burada mükəmməl bir düy olacaq. Bu dəfə böyüyünü almaq istəyirəm. Basmati düyləri mükəmməl bir düydür. Deməli, kərə yağ seçimimizə gəldik. Lobyalı plovda əsas seçdiyim yağ istifadə edəcəm və eyni zamanda Osmanlı, qiyməli Osmanlı börəyində yaz. Bu kiloluq bir dənə yağımızı götürdük. Və bizə lazım olacaq mayonez. Mayonez burada hədiyəli də vardır. Mayonezimizi də alırıq, yeməklərimizə ləzzət qatırıq. Və qatıq da alırıq, bir də qatıq istifadə edərik. Bizə toyuq filesi lazımdır isə məsələf toyuq filemizdə götürdük. Qiyməli Osmanlı börəyi üçün bizə qiymə lazımdır və doğru ünvan, doğru ət
və 100% halallıqla kəsilmiş ətlərimizi alaq. Zəhmət olmasa mənə israf etməyəcəm 300 qram ət. Mətbəğimdə hər zaman salata xüsusi yer vardır. Buna görə də bol martdada təzə, təravətli, həm də büdcəyə uyğun göyərti, məsələn 18 qəpik, çahı 30 qəpik. Mükəmməl göyərtilərimizi, təravəmizi, meyvəmizi alırıq. Çahının təzəsi və təravətçisi vacibdir. Bax, burada təzə çahlarımızı alırıq. Mən çahı bol istifadə edirəm. Siz də istifadə edin. İndi isə çörəkçidən çörək pizzası üçün çörək seçirdim və eyni zamanda bundan da iş bitmir. Yeməyim üçün də çörəkçidən çörək alacağım. Çörək pizzası üçün bax bunu seçirəm. Çörəyimizi aldıq və digər çörəklərimizi də alaraq. Osmanlı börəyi üçün bizə lazımdır mükəmməl bir un. Həm ətri, həm ləzzəti sizi Osmanlı dövrünə götürəcək bir un seçməliyik. Bu isə seçdiyim bu undur. Və çörək pizzasında mükəmməl bir ləzzəti tutmaq üçün çox gözəl bu fəsildə əldə harda etmək olar ki, ləzzətli pomidor sosu. Harda əldə etmək olar? Yalnız və yalnız burada. Əgər ləzzətlə yaşamaq istəyirsinizsə, ilin istənilən fəslində sizdə seçiminizi doğru edin. Osmanlı qiyməli qozu börəyi üçün qoz alacağım və xüsusən qeyd etmək istəyirəm. Bir ay bundan qabaq qiymətlər, bugünkü qiymət müqayisə edəndə hər bir çərəzdə xüsusi endirimlər var ki, məsələn, balqabaq tumu 13 manat idisə, 14 manat idisə, indi 10 manatdır. Hətta bir yerə də toxunmaq istəyirəm. 8 manat 50 qəpiyə əriyin tumu var, ərik tumu. Mən göstərmək istəyirəm. Deyəsiniz ki, bu bol maddə ərik tumunu tükətdi. Ərik tumunun faydalarını bir bilsəniz, fındığın, çərəzin, nə bilim, burada olan bütün ərik qurusunun faydalarını, qozun faydalarını, badamın, bunların hamısının faydasını bilsəniz, inanın ki, gün ərzində 20 qram olsa belə tükətərsiniz. İsraildə ən çox tükətilən qidalardan biri ərik tumudur. Və elə məhz buna görə də İsraildə xərçəng xəstəliyi yoxdur ümumiyyətlə demək olar. Bu çox vacib nöqtədir. Ərik tumunda olan faydaları chefmivariz.com, chefmivariz Facebook-dan girib rahatlıqla tanış ola bilərsiniz ki, faydaları nədir, bunu nə üçün bu qidanı tükətməliyik. Bu arada meyvə suyumuzu almalıq yeməyimizin yanında və eyni zamanda bu yorğun işdən sonra, bu çəkilişdə, bu komandamızın heyəti üçün də bir gözəl meyvə suyu lazımdır. Bu isə meyvə sularından seçdiyim və vitamin meyvə sularıdır. Meyvə sularından da bir neçəsini alım, həm komandamız üçün bol-bol enerjili olsun. Armud da alıram, amma qarğatı çox sevirəm, hamısını çox sevirəm meyvələr, ləzzətli vitamin şirəsi. Bu arada yuyucu vasitəmi də götürdüm. Alışverişimi etdim və kasaya yaxınlaşdım. Salam, hər vaxtınız xeyir. Hoş gördük, necəsiz? Bu mənim sehirli kartım. Həm alışveriş edin, həm də qazançlı olun. Hədiyələr bol-bol qazanın. Düşünün, yəni bir kupon 10 manat alışveriş edənə 1 manat hədiyə. Həm alışveriş etmiş olun, həm də bol qazançlı. Mən də artıq bol martdan alışveriş edirəm, həm də qazançlı oluram. Buyurun, xanım. Alışverişimizi etdik, indi isə işimizə başlayıram. İndi ilk olaraq başlayıram qozlu qiyməli Osmanlı börəyindən. Osmanlı dövründə, yəni Türkiyənin ən çox qonaqlar gəldiyi zaman bu börəyə daha üstünlük verərlər. 4 stəkan un, 3 yemək qaşığı sirkə, 1 çay
stəkanı isə qatıq əlavə edəcəm. 80 qram isə duru yağ. İçərisi üçün kərə yağı, duz, 350 qram qiymə, 5 ədəd soğan, 1 ovuc qoz, 1 dəstə cəfəri, duz, istot damaq dadına uyğun olaraq üzəri üçün yumurtanın sarısını istifadə edəcəm. Soğanımızı, göyərtimizi kənara qoyuruq. Çünki ilk olaraq xəmirdən başlayacaq. Aha, yağımızı buraya və indi isə un götürürük. Bismak unlarından istifadə edəcəm. Əla növ undur. Buğdası çox təmiz və keyfiyyətlidir. Əla növ undur. Ciddi deyirəm. Bunu yaxşı yoğuracam. Unumuzu tökdük. Bax, əsl un sıxdığınızda yapışmaz. Yəni, elə dağınıq tökülər. Sirkəmizi əlavə etdim. Qatığımızı əlavə etdim. Yağımızı əlavə edirəm bir az. Duzumuzu əlavə edirik. Ondan sonra yaxşı-yaxşı yoğururuq bunu. Xəmirimi yoğurana qədər istəyirəm ki, sizə qozun faydaları haqqında, sonra soğanın bir-bir bildiyim qədər məlumat verməyə çalışacağım. Sizə bugün qozun, qoz yeməyi üçün əsas 10 səbəbini deyəcəm. Qozda yüksək Omega 3 turşuları, ürək xəstəliklərini, diabeti, yüksək qan təzyiqini və depressiyanı azaldır. Qoz istehlakı, qandakı xolesterini azaldır, ürək ritmini nizamlayır. İkinci səbəbi, qoz xərçəngdən qorunmanı təmin edir, immuniteti gücləndirir. 3. Qoz damarlarda daha az laxtalanma xüsusiyyəti olan qan tipinin istehsalına kömək edir. 4. Deməli budur, qozdakı L-arginin qan damarlarında olan daralmanı və qan damarlarının tərkibində olan sıxlıq olur ki, bu sizə narahatçılıq yaradır insan orqanizmə, bunun genişlənməsində şərait yaradır. Qozdakı xüsusən də yağ turşuları ürəyin xüsusi fəaliyyətinə güclü təsir edir. 5. Qoz anlayışı və düzgün anlamağı inkişaf etdirir. 6. Omega 3 az olan uşaqlarda sinir pozuntuları, yuxusuzluq, çılgınlıq, yəni dinləməmək ən əsas səbəblərdən biri göstərilir. Elə məhz qozda da omega 3 olduğu üçün bu səbəbə çox yardımcı olur. 7. Budur ki, bilirsiniz, hal-hazırda hər kəsin öddən bəzi insanlar var, yəni hər kəs demə olmaq, problemləri olur. Öd daşının yaranmasının qarşısını alır. 8. Qozdakı melatonin beyin hüceyrələrinin və beyin qatılarının, yəni inkişafının, yəni inkişaf olunmasına bilavasitə yardımcı olur. Melatonin nədir? İnsanlarda yuxusuzluq olur və rahatsızlıq olur. Bu melatonin az olduğu halda bunlar ortaya çıxır. Amma qozla normal qidalandığınızda bu melatonin yüksək olduğunda beyin qidalanması normal olur və insanlar rahat yata bilirlər. 9. Qoz Parkinson xəstəliyinin aradan qaldırılmasına köməkliyə edir. 10-cu qoz yodla zəngindir və eyni zamanda zob xəstəliklər və digər xəstəliklər də kömək edir. Əslində çoxdur demək vaxtım yoxdur. Əvvəlcə bura qabımızı qoyduq, tavamız burada. Soğanımızı çox incə doğramağa başlayırıq. Soğanımızı doğradıq, yağımızı götürürük gördüyünüz kimi. Deməli, soğanı doğradıqdan sonra yanında isə
cəfərimizi içərisinə əlavə edəcək. Xəmirimiz hazırdır. Əslində xanımlar, mənim vaxtım bir veriliş vaxtımız az olur. Mümkün qədər bunu yarım saat soyuducuda saxlamağınız daha məsləhətdir. Sonra isə yaxşıca əlimizə un vururuq. Belə unluyuruq buranı. Sonra kündələrimizi balaca kündə eləyirəm. Həftə sonları, həftənin, yəni 6-cı bazar günləri səhər yeməyi üçün mükəmməl bir yeməkdir. Həm enerjilidir, həm fərqlidir və xüsusən qeyd etmək istəyirəm ki, bu Osmanlı dövründə bu saray yeməyi olubdur. Yəni sıradan bildiyiniz yeməklər sırasına daxil deyil. Saray yeməyi, yəni şahın yediyi börəklərdən biri olub. Xəmirini biraz bacardığımız qədər incə açmağa çalışırıq. Çox da incə olmasın. Sonra dolma kimi bükülür bu. Ondan sonra bax bu qaydada bunu nə edirik? Bax gördüyünüz kimi bu hissədən bölürük 1-4. 4 yerə belə bilərik bunu. Ətimizi gördüyünüz kimi bax bunun içinə, bunu bax bu qaydada bükürük. Kənarlarını bax bu şəkildə. Aha. Kənara bükdükcə qoyuruq. Bacarın içliyiniz soyuq olsun. Soyuq olmaq vacibdir. Çünki isti olduğu halda xəmirinizi çıra bilər. Bir daha eləyirəm, diqqətlə baxaq. Kündəmizi atdı bura. Aha, kündələdi. Sonra belə. Buna vərdənə deyirlər. Biraz vərdənə elədik. Sonra bismak unlarından götürüb unumuzu əlavə etdik. Xəmirimiz biraz boşdur. Çünki soyuducu da özün tutmalı idi. Amma mən tutmasına imkan vermədim. Vaxtımız olmadığı üçün. Çox dadlı bir görüntüsü var. Bişəndə də mükəmməl bir gözəlliyi olacaq. Özünüz də şahid olasınız. İnşallah ki, bəyənəsiniz. Evinizdə də rahat hazırlayın.
Təmiri önəmlidir, bəli, bəli, xanımlar, xəmirinə diqqət edin. Verilişimizin sponsorlarından biri məhz vitamin meyvə şirələrdir. Bugün sizlər üçün xüsusən də vitaminin qarışıq meyvə sularından danışacağım. Meyvələrin hər hansı bir formundan asılı olmayaraq, sizin üçün sevdiyiniz meyvələri bir araya gətirib, bax, bir qutuya sığdırdılar. Sizlər də əgər yemək saat aralığında meyvə suyu qəbul etmək istəyirsinizsə, vitamin meyvə şirəsi mənim kimi seçə bilərsiniz. Təbiətin bənzərsiz meyvə dadlarını bir araya gətirdilər, bu qaba qablaşdırdılar, sizin evinizə gətirdilər. Alın, rahatlıqla için. Verilişimizin sponsorlarından biri çörəkçidir. Necə deyərlər, çörək çörəkçidən al. Çörəkçinin çörək çeşidləri ilə sağlamlığınızın qayğısına qalın. 11-ci əsrdən etibarən, ümumiyyətlə, çovdar unundan çörəklər hazırlamağa başlamışdır. Və bu gün də tariximizdə çovdar unundan çörəklər hazırlanır. 17-ci əsrin sonlarında isə çovdar unundan 27 növ çörək məhsulları hazırlanırdı. Bu məşhur çörəklərdən biri də elə məhz Pribaltika çörəyidir. Bugünkü gündə hal-hazırda günümüzdə o dadı qoruyaraq, o ləzzəti qoruyaraq, o keyfiyyəti, o özəlliyi qoruyaraq həmin Pribaltika çörəyini məhz çörəkçi istehsal edir. Əsli budur ki, çörəyi çörəkçidən alın. Verilişimizin sponsorlarından biri Bismak unlarıdır. Xörəklərinizi, şirniyyatlarınızı, yeməklərinizi Bismak unları ilə daha ləzzətli edin. Unun keyfiyyətli olmasını isə şübhəsiz buğdanın keyfiyyəti təyin edər. Keyfiyyətli un ağlığı, buğda qoxusu və yumuşaqlığından müəyyən olunur. Onun rənginə baxın, nə qədər ağdırsa o qədər yaxşı deməkdir. Hətta əlinizdə sıxdığınız zaman un ətrafa saçılırsa, bu keyfiyyətli un deməkdir. Bismak unu xəmirləri açarkən rahat açılmasını və eyni zamanda keksləri bişirərkən, şirniyyatları bişirərkən yaxşı qabarmasına imkan verir. Verilişimizin sponsorlarından biri məhz Bello yuyucu vasitələrdir. Ən dərin ləkələrdə belə mükəmməl təmizlik Bello-nun yuyucu tozları ilə mümkündür. Yenilənmiş Bello yuyucu vasitələri paltarlarınızı daha təmiz yuyur və təravətli edir. Bello evinizin bütün küçələrinin təmizliyini təmin edir. Bello-nun yuyucu vasitələri ilə, istər tozu ilə mütləq yumuşaldıcıdan da istifadə edin. Eyni aldığınız ilk gündə necədirsə, həm rəngini, həm keyfiyyətini, həm də yumuşaqlığını qoruyacaq. Təravət hiss etmək üçün Bello məhsullarını seçin. Vitamin meyvə şirələri, Bello uyucu vasitələri, Bismak unları və çörəkçi məhsullarının sponsorluğu ilə Ləzzət ovçusu reklamlardan sonra davam edəcək. Vitamin meyvə şirələri, Bello uyucu vasitələri, Bismak unları və çörəkçi məhsullarının sponsorluğu ilə Ləzzət ovçusu davam edir. Qabımız da burada. Qabın altına bir azacıq fırça ilə bir balaca yağ sürtək. Buralarda un oldu hər tərəf. Bax belə. Bundan sonra yumurtanı sarılar burada hazır. Aha, aha, burada dursun. Böreklərimizi bir-bir düzürük bura. Bu arada xanımlar, mənim yadımdan çıxdı, siz unutmayın,
Nə yadımdan çıxdı, bilirsinizmi? Cəfər vurmaq yadımdan çıxdı. Siz cəfərin vurarsınız. Sonra yumurtanın sarısını. Mən bu qabını dəyişirəm. Altın yaxşı bişirmir deyə. Bax belə, artıq sobaya qoyuruq, sobaya 180 dərəcəyə gətiririk. Elə baxam, burada gözünüzün qabağını, aha, bura qoyacam. 180 dərəcəyə gətiririk, 25 dəqiqə ərzində qızarandan sonra götürürük, yəni, belə deyim. Lobyalı aş plovumuza hazırlayırıq. Bunun üçün zirinç 50 qram, tərxon yarım dəstə, şüyüd yarım dəstə, lobya, düyü, kərəyağı. Bizim Osmanlı qozlu böyrəyimiz orada bişsin, yaxşı qızarsın. O bişənə qədər biz bunu hazırlaya bilərik. Əvvəlcə toyuq filemiz var və düyümüz vardır. Toyuq filesini gördüyünüz kimi, bax bir neçə yerə belə uzun varı. Bu şəkildə doğruyuruq. Sonra isə belə kubik şəkildə doğruyuruq. Bax belə. Ondan sonra qazımızı yandırdıq. Kərəyağını götürürük. Lobyamızı əvvəlcədən qaynadıb, qida məhsulundan istifadə edərək, əvvəlcədən qaynadıb hazır saxlamışıq. Sonra isə suyunu süzmüşük, yağımızı əlavə etdik. Yağı əlavə etdikdən sonra toyuq filələrini əlavə edirik. Və içərisinə bizim süfrədən olan acı sosumuzu, yəni barbekulu acıdır, biraz əlavə etdik. Həm nar sosudur, düşməzə dad, həm də acısı var, eyni zamanda barbeku, yəni ocaq tamı verir. Bu, başqa bir ləzzətdir. Ümumiyyətlə, yeməyi bizdə sos olaraq çox istifadə etmirik. Amma xüsusən qeyd etdim ki, yeməkdə sos böyük bir rol oynayır. Biraz zirinç əlavə etdim. Bərabər bunları bişirəm. Böyrəyimiz hazırdır. Bu arada böyrəyimizi də götürək. Zövqünüzə görə üzərinə
küncüt də əlavə edə bilərsiniz. Bu artıq sizin öz zövqünüzə bağlıdır. Bu bizim böreğimiz. Plovumuz hazırdır. Bir yaxşı plovdan, lobyalı, toyuqlu plovumuz. Diqqət edirsiniz, hər gün bir plov bişirəm, hər gün. Bu plovun yanında düşünürəm ki, gavalı kompotu mükəmməl olar. Bir açaq. Ümumiyyətlə, açığı deyim, indiyəcən birinci dəfədir vitamin meyvə şirələrin cavalı olan alça kompotu içdim. Çünki kompot ümumiyyətlə çox şirin olur həmişə, içəndə sevmirəm. Cavalının meyvəsi evdə bağlanandan ciddi deyirəm bunu, heç bir fərqi yoxdur. Evdə necədirsə, o daddadır. Vitamin meyvə şirələrini, yəni bu kompotuna hamısı mükəmməl, yəni söz yox. Amma ilk dəfədə mən alça kompot içdim, mükəmməl, çox bəyəndim. Bugün sizlər üçün xüsusi olaraq qeyri-adi bir soslu çörək hazırlayacağım. Onun üçün də mənə lazımdır. Nələr bir-birsiz baxın və çox müthiş bir ləzzətli olacaq. Əlimizdəki olan göyərtilərimiz vardır. Əlbəttə çörəkçinin çörəyi də vardır və bir neçə soslarımız vardır. Əvvəlcə nə edirik? Gördüyünüz bu sarımsağı, sonra cəfərini, tərxunu, şüydü. Biraz da zövqə görədir keşniş. Keşnişi bir araya bunları incə-incə doğruyuruq, çox incə. Bunlar bu şəkildə doğradıqdan sonra yaxşıca qabımıza götürüb yığırıq bu qabımıza. Sonra sarımsağımızı götürürük. Sarımsağı bax belə edirik, bura əlavə edirik. Sonra isə sosumuz, pomidor sosumuzu əlavə edirik. Belə və bizim sürədən biraz da bu sosdan əlavə edirik, azca dad versin. Və biraz da mayonez əlavə edəcəm. Sonra isə blenderlə ondan sonra işimiz bitmədi hələ, biraz pendirləri əlavə etdikdən sonra bircə yenə
Pribaltika çörəyindən istifadə edirəm. İndi isə çörəksinin Pribaltika çörəyindən götürürəm. Bunu, bax, bayaq biraz əvvəl hazırladığım ürün var, bəh, bu qarışımı bura əlavə edirik. Sobamızı 180 dərəcəyə gətiririk, bunu isə elə birbaşa sobaya qoyuruq. Ağzını örtürük, bu da belə. Verilişimizin sponsorlarından biri məhz vitamin meyvə şirələrdir. Bugün sizlər üçün xüsusən də vitaminin qarışıq meyvə sularından danışacağım. Meyvələrin hər hansı bir formundan asılı olmayaraq, sizin üçün sevdiyiniz meyvələri bir araya gətirib, bax, bir qutuya sığdırdılar. Sizlər də əgər yemək saat aralığında meyvə suyu qəbul etmək istəyirsinizsə, vitamin meyvə şirəsi mənim kimi seçə bilərsiniz. Təbiətin bənzərsiz meyvə dadlarını bir araya gətirdilər, bu qaba qablaşdırdılar, sizin evinizə gətirdilər. Alın, rahatlıqla için. Verilişimizin sponsorlarından biri çörəkçidir. Necə deyərlər, çörək çörəkçidən al. Çörəkçinin çörək çeşidləri ilə sağlamlığınızın qayğısına qalın. 11-ci əsrdən etibarən, ümumiyyətlə, çovdar unundan çörəklər hazırlamağa başlamışdır. Və bu gün də tariximizdə çovdar unundan çörəklər hazırlanır. 17-ci əsrin sonlarında isə çovdar unundan 27 növ çörək məhsulları hazırlanırdı. Bu məşhur çörəklərdən biri də elə məhz Pribaltika çörəyidir. Bugünkü gündə hal-hazırda günümüzdə o dadı qoruyaraq, o ləzzəti qoruyaraq, o keyfiyyəti, o özəlliyi qoruyaraq həmin Pribaltika çörəyini məhz çörəkçi istehsal edir. Əsli budur ki, çörəyi çörəkçidən alın. Verilişimizin sponsorlarından biri Bismak unlarıdır. Xörəklərinizi, şirniyyatlarınızı, yeməklərinizi Bismak unları ilə daha ləzzətli edin. Unun keyfiyyətli olmasını isə şübhəsiz buğdanın keyfiyyəti təyin edər. Keyfiyyətli un ağlığı, buğda qoxusu və yumuşaqlığından müəyyən olunur. Onun rənginə baxın, nə qədər ağdırsa o qədər yaxşı deməkdir. Hətta əlinizdə sıxdığınız zaman un ətrafa saçılırsa, bu keyfiyyətli un deməkdir. Bismak unu xəmirləri açarkən rahat açılmasını və eyni zamanda keksləri bişirərkən, şirniyyatları bişirərkən yaxşı qabarmasına imkan verir. Verilişimizin sponsorlarından biri məhz Bello yuyucu vasitələrdir. Ən dərin ləkələrdə belə mükəmməl təmizlik Bello-nun yuyucu tozları ilə mümkündür. Yenilənmiş Bello yuyucu vasitələri paltarlarınızı daha təmiz yuyur və təravətli edir. Bello evinizin bütün küçələrinin təmizliyini təmin edir. Bello-nun yuyucu vasitələri ilə istər toz ilə mütləq yumuşaldıcıdan da istifadə edin. Eyni aldığınız ilk gündə necədirsə, həm rəngini, həm keyfiyyətini, həm də yumuşaqlığını qoruyacaq. Təravət hiss etmək üçün Bello məhsullarını seçin. Bu arada hazır oldu. Çörəyin üstündə özəl sosumuz. Aha. Bəh, bəh, bəh. Oh. Bəh, bəh. Bu da belə istidir, yoxsa dadına baxardım. Bax, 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 bax. Baxın, baxın, baxın. Tır-kıtır. Mükəmməl bir dad. Belə isə artıq vaxtımız demək olar qurtardı. Siz ləzzət ovçu verilişinə vitamin meyvə şirələri, Bello yuyucu vasitələri, Bismak unları və çörək içində sponsor ilə baxırdınız. İndi isə sağollaşıram. Allaha əmanət olun.
Büdcəniz uyğun olsun ki, bunları alıb rahat-rahat bişirəsiniz. Hələlik deyirəm, görüşərik gələn həftə. Vitamin meyvə şirələri, bel oyucu vasitələri, bismakulları və çörəkçi məhsullarının sponsorluğu ilə Ləzzət Ovçusu proqramına baxdınız.